Hər kəsə salamlar dostlar. Mən bugün sizlərə kompüterimizin əməliyyat sistemlərini lisenziyaya vurmağı öyrədəcəm. Beləliklə bu problem dostları nədir? Onu biraz ətraflı danışaq. İlk öncə kompüterimiz açılarkən pəncərə açılır, lisenziya istəyir və ekrana hər hansısa bir şəkil qoyduqdan sonra kompüteri söndürüb yandırırıq və kompüterimiz yenidən başlarkən kompüterimizin ekranı qara rəngdə olur və ekranın sağ küncdən alt tərəfdən sistemin saxta olduğu göstərilir və yaxud da ki, burada lisenziya aktivləşdirilmədiyini göstərir. İlk öncə dostlar sizə göstərim, mənim kompüterimdə əməliyyat sistemində lisenziya yazmamışam. Gördüyünüz kimi 23 gün vaxtım var. Dostlar, sizə videonun altında verdiyim linkə daxil olursunuz. Bu linki videonun altında verəcəm. Açılan pəncərədə gördüyünüz kimi dostlar, bu pəncərədən iptal sözünə vurub açılan pəncərəni bağlayırıq və yenidən iptala vururuq. Baxın dostlar, burada bu saniyələr gedənə qədər gözləyirik və reklamı keç sözünə vurduqdan sonra açılan pəncərəni yenidən bağlayırıq və bir daha reklamı keçə vururuq. Açılan pəncərəni yenidən təkrar bağlayırıq. Yenidən reklamı keç sözünə vurduqdan sonra gördüyünüz kimi faylımız buradadır. Bura indir sözünə tıklayırıq. Sizdə rusca da gələ bilər. Skaçat sözünə vurursunuz. Gözləyirsiniz biraz. Gördüyünüz kimi fayl gəldi. Mən də internet download menzər olduğuna görə bu sol küncdən yox, internet download menzərdən yüklənmə gəldi. Start download və gördüyünüz kimi yükləndi faylımız. Bu faylı açırıq dostlar. Atırıq kompüterin ekranına. Dostlar, burada parol istəyəcək. Bu faylın parolu lservice-dir. Lservice. Dostlar, bu zip faylını sizdə WinRAR olmasa kompüterin öz proqramı da aça bilir. Default Windows sisteminin üstündə gələn zip proqramı da aça bilir. Ona görə RAR formatına salmadım. Çətinlik çəkməyin siz deyə. Gördüyünüz kimi dostlar, proqram açıldı. Proqrama 2 dəfə vururuq və açılan pəncərədən yes vururuq. Sizdə rusçadırsa kompüter da seçənəyini tıklayırıq. Bu arada türkçə danışmaya başladım. Buradan çıxan pəncərəyə yenə yes vururuq. Dediyim kimi rusçadırsa da'ya vurursunuz. Və dostlar, gördüyünüz kimi mən əməliyyat sistemi Windows 7 Ultimate x64, yəni 64 bit trial yaşıl. Gördüyünüz kimi mənim lisenziyam yoxdur. İnstala vururuq dostlar. İnstala vurduqdan sonra kompüterimizin heç bir proqramını açmırıq kompüterdə, sadəcə gözləyirik. Kompüter özü lisenziya vurduqdan sonra özü yenidən başladılacaq. Mən indi eləməyəcəm, çünki mən video çəkirəm. Video çəkə-çəkə bu proqramı qoşa bilmərəm, çünki kompüter yenidən başladılacaq. Ona görə də dostlar, sadəcə proqramın arayüzünü göstərirəm sizə. Buradan profil bölümündən kompüterinizin modelini seçə bilərsiniz. Buna da heç də çox ehtiyac yoxdur, çünki bu proqram özü avtomatik tanıyır sizin kompüterin. Bu qədər dostlar, install seçənəyinə tıklayırsınız və 10 dəqiqə, 15 dəqiqə gözləyirsiniz, kompüterə lisenziya vurur və lisenziya vurduqdan sonra özü avtomatik olaraq yenidən başladır kompüteri. Nəsə probleminiz olsa videonun altında kommentdə bildirin. Videoya like atıb bəyənməyi unutmayın. Abunə olursunuz da çox sevinərəm.